Bax, qabaqdan sağadır, görsən ancaq yol. Ehtiyatla, burada stop nişanı var. Təbii ki, xəttdə stop hələ dayanacaqsan. Ver qabağa, dayan. Burada düzünə stop. Bax, gələn yoxdur soldan. Aha, sürt düz. Bax, bu körpünün altından sola gedəcəyik. Yanında sola поворотник, sola, sola. Sola. Ay qaqaş, ay qaqaş. Ver qırağa saxla. Ver qırağa, ver qırağa. Поворотник. Sol. Yandırdım поворотник, göstərdim də sola, dillənirdim. Hara gedirsən? Saçlı müəllim, elə bildim düz gedirik. Ha, düz nədir, məzələnsən? Baba, göstərdim də, dedim də. Baba, mən nə deyim sənə indi? O məşhur söz var, deyir. O üzr söhbətinə qalanda mən gənclikdə səhv eləməmişəm Nərimanovda utanım. Yəni Nə deyir, başa düşmədim də. Düz gedək.